Buranın görməli yerləri çoxdur. Dəniz qırağı qəşəngdir. Əzizlər də xoşumuza gəlir. Çox sağ olun, minnətdar. Çox yaxşı, çox gözəlli. İrandakından nəyinə seçilir? Yəni gəzməli yerlərdən başqa fərqli nə var burada? İrandan fərqli olan nədir? Numalar. Binalar. Binalar çox gözəl. Siz İranın tarafından gəlmisiniz? Biz Təbrizdən. Yaxşıdır. Çox qəşəngdir. Hava havası, özü, məhəbbəti, qəşəngdir. Çox gözəldir. İrandakından nə ilə seçilir? Nəyi fərqlidir ki, məsələn, evinizdə keçirməmisiniz, gəlmisiniz, səyahət edirsiniz? Tənəvvü olmaq üçün əvəz olsun. Aha, fərqli olsun. Fərqli olur. Mühitləri fərqlidir. Onları baxmaq üçün gəlmiş. Fərqləri burada konsertlər olur. İranda başqa cür konsertlər olur. Belə-belə fərqlər olur. Vəli ümumiyyətlə bayram urf bidir. Günü, hər nəmənəsi bidir. Bakıda biraz gözəl marandı soruşur. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Kalçır, kütülə, fərhəng hamısı bir olubdur. Atababa birdir, bizim də burada qohumlarımız var. Siley rəhim deyirik, gəlmişik burada qohumlar görək, siley rəhim eləyək, bayramı da bu illəri burada keçirək. Bəs bayram keçirməyin bir, heç bir fərqi yoxdur, tamam? Heç bir keçirməyin yoxdur, burada ancaq ki, burada ənənələri bir daha da yaxşı olur. Rəsmlər, rüsumlər fərq eləyir. Burada azadlıq çoxdur, burada çal-çal çoxdur. Burada bir xas bir mərasim var bir məhəllələrdə. Yeməklər? İranda yoxdur. İranda şadlıq vardır, bir bazit vardır. Tarixi yerlərimizdən vardır. Burada təbiətən xoşumuza gəlirdi. Xadır ki, yemək, gülmək, oynamaq, yemək var. Orada da gedib gəlmək var da. Bayramı bəli, yübilənə mübarək olsun, gedirlər, gəlirlər, görüşməyə deyərlər.